Salam. Salam. Özünüzü təqdim edin. Özünüzü təqdim edin. Mollanı əmmə əməlim. Əmmanəsə oxuşum, əmmanəsə əməli. Əmmamın məli də. Mollanı belə əmanədir ki, molluya inanmaq olar. Hamı, çünki molla mollalığın eləyir. Mərkəzi vermək hansı tərəfə gedə bilərəm? Belə düz qalx yaxşı görərsən. Belə düz qalxma, elə qaqaş. Hə qaqa, mən üçün. Niyə amandır? Məzələrsən mənlə. Udan olub heç. Ud, ud. Mollanı əmmam eləməli mi, yoxsa əmmaməmə eləməli mi? Bir dənə də şans verək. Ver də ver. Verdim. Gedə bilərsən. I know that I can't do no